Azərbaycanda xüsusi karantin rejimi gücləndirildi. Nazirlər Kabineti yanında operativ qərargah yeni virusla bağlı əlavə tədbirlər haqqında məlumat yayıb. Məlumata əsasən, 29 Mart saat 00:00'dan etibarən xüsusi karantin rejimi gücləndirilir. Xüsusi karantin rejimi dövründə xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilas edici, kənd təsərrüfatı, sosial xidmət məqsədli, ha belə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla, rayonlar arası və şəhərlər arası nəqliyyat hərəkəti tam dayandırılsın. Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunun hüdudları daxilində hərəkət sərbəstdir. Nəqliyyat vasitələri üzrə Bakı metrosunun iş vaxtı səhər saat 07:00-dan 09:00-a və axşam saat 17:00-dan 20:00-a kimi müəyyən edilsin. Ticarət obyektləri üzrə Xüsusi karantin rejimi dövründə supermarketlər, ərzaq mağazaları və aptekləri istisna olmaqla, bütün ticarət obyektlərində, müştərilərə yerində xidmət dayandırılsın. Çatdırma və onlayn satışlara məhdudiyyətsiz icazə verilsin. İctimai yaşə obyektləri üzrə Xüsusi karantin rejimi dövründə bütün ictimai yaşə obyektlərində, o cümlədən restoran, kafe və çay evlərində müştərilərə yerində xidmət dayandırılsın və evə götürmə, çatdırma və onlayn satışlara məhdudiyyətsiz icazə verilsin. Əhalinin hərəkəti üzrə Bütün bulvar, park və istirahət məkanlarına insanların sıxlığını tənzimləmək məqsədi ilə giriş məhdudlaşdırılsın.